Salam Elmir bala, Elmir bala, Gül bala, nətərsən? Hə, yenə o birisi uşaqlar gələnə kimi çəkilişimizi eləyək. Uşaqlar gələndə yenə çəkiliş eləyək. Yenə Dəniz müəllim kamera arxasındadır. Elmir bala, bu günləri Qoşu Şapaqda gözəl bir xallar var. Onları axsaqqallarımız çalıbdı. Elə axsaqqallardan da öyrənmişik. Hə, onu bölüşək. Ya Allahın adı, qəşək iki dənə səsli, iki dənə fortesi piyanosu yerində. Ondan sonra xalımızı veririk, şablonlar çalınır, ondan sonra ürəyini boşaltsan. Ya Allahın adı, bismillah, buyur. Bəli, buyurun. Bu neçənci çəkilişimizdir Qoşu Şapalaqda. Sağ ol. Sağ olsun bizi Axsaqqal qocamanımız. Salman Axsaqqalımız var bizim. Qocayev Salman. Sağ olsun. Bizə yaxşı qiymətlər verir. Allah canına sağlıq versin. Salamlayırıq. Salman Axsaqqalımızı, Zahir qaqamızı salamlayırıq. Sağ olsun. Cəmi YouTube-da bizə İzləyənlərin hamısını salamlayırıq. Sağ ol Elmir bala. Öpürəm. Əla.